Tribunadan baş məşqçimizə nalayiq ifadə işlədiblər. Təxribat törədənin kimliyi və milliyyəti bilinmir. Bunu Qarabağın mətbuat xidmətinin rəhbəri Gündüz Abbaszadə Kipr'da ALL 1-1 hesablı HÇÇ dikləri Konferans Ligasının 3-cü təsnifat mərhələsinin ilk oyununda yaşananlar haqqında kütləvi informasiya vasitələrinə açıqlamasında deyib. Onun sözlərinə görə tribunadan Ağdam təmsilçisinin baş məşqçisi Qurban Qurbanovada nalayiq sözlər və söyüşlər işlədilib. Qeyd edək ki, Kiprli azərkeşlərin etikadan kənar davranışları 90+3-cü dəqiqədə Abdullah Zubirin bərabərlik qolunu vurmasından sonra pik səviyyəyə qalxıb. Kiprli fanatlardan biri Qarabağın baş məşqçisi Qurban Qurbanova qarşı təxribat xarakterli hərəkətlər edib. Qurbanov azərkeşin bu davranışından sonra özündən çıxıb. Maçın baş hakimi qarşılaşmanı dayandırıb və komandaları geyimin otağına göndərib. Oyun bir neçə dəqiqəlik fasilədən sonra bərpa olunub. Qurban Qurbanov ayıl azərkeşlərin biri ilə sözləşir. Heç vaxt Qurban Qurbanovu belə görməmişik. Öz cavabını alacaq o şəxs. Belə olmaz. Belə olmaz. Biabırçı səhnələr Kipr stadionunda. İnanılmaz biabırçı səhnələr. Azərkeş meydana daxil olmaq ədə istəyir. Qurban Qurbanovla hələ də dilləşməyə davam edir. Bunun qarşısını almaq lazımdır. Texniki məqlubiyyət də olsa belə məncə etmək olar. Oyunu bitirdi hakim deyəsən və hər halda dayandırdı.